Akademiyasının prezidenti Vüşal Abdullazadə dünya və Avropa çempionu, onun çıtırlarını saymayacağım, çünki buna vaxtımız çatmayacaq, mənim nəfəsim buna çatmayacaq. Vüşal Abdullazadənin samuraylarının qonağıyıq. Biz bugün çalışacağıq ki, Vüşal müəllimin tələbələrinə tədris zamanı keçdiyi özəl sirlərini bizlə bölüşsün və yaxından tanış olacaq Vüşal müəllimlə və onun samuraylarıyla. Salam, xoş gördük Fəridə xanım sizi. Təşəkkür edirik ki, uşaqlarımızla belə həmişə maraqlanırsınız, uğurlarımızı işıqlandırırsınız mediada, televiziyada. Buna görə sizə təşəkkür edirik. Bir daha xoş gəlmişsiniz. Salam əlim, mən ilk sualı belə başlamaq istəyirəm. Bax, mən bayram izləyirəm, bu uşaqların sizə xüsusi bir sevgisi var və hər birinin də stili Vüşal Abdullazadə stilidir. Bu sevgi nədən yarandı siz? Bu hansı sirlərdir ki, bu uşaqlar da belə sevginə yanaşırlar? Çünki biz təşkilat olaraq, Bakı Karatelo Akademiyası olaraq biz burada elə bir strategiya qurmuşuq ki, yəni burada tək idmandan söhbət getmir. Biz yəni ki, karate nə anlama gəlir? Yəni biz sırf karateni burada təbliğ edirik. Çünki karateyə gələn insanlar sırf güclü olmaq üçün gəlmirlər. Onlar şəxsiyyətlərini təkmilləşdirmək üçün gəlirlər bura, öz şəxsiyyətini yəni tanımaq üçün gəlirlər bura. Və biz də burada İdmanı demək olar ki, hələ 20% təbliğ edirik. Bunların yəni ki, dünya görüşünü, təhsilli böyüməsini, elmi böyüməsini, vətənpərvər olmasını və ən azından da ki, yəni bugünkü gündə o bizim qəhrəmanlarımıza, milli qəhrəmanlarımıza, o bayrağımıza dünya arenalarında dalğalandıran, tanıtdıran idmançılarımıza bənzəmələri daha yəni ki, biz üçün də xoşdur. Ki, nəyin ki, bugün gedib hansısa bir başqa bir işlə məşğul olan insanları özlərini oxşatmasınlar. Onun üçün əlimizdən gələnə deyirik. Bu bəlli məsələdir ki, idmançılar içərisində, hətta federasiya prezidentləri içərisində ən gənc, ən çalışqan və böyük-böyük uğurlara sahib olan bir müəllimsiz. Bu, yəni, davamaz bir faktik göz qabağındadır. Biz bu sahədə tələbələrinizdən sizin davamçınız olacaq kimləri gözləyirsiniz, görürsünüz? Bəli, artıq Bakı Karatelo Akademiyası 2 ilə yaxındır ki, fəaliyyət göstərir və mən bunu hər yanda qeyd eləmişəm ki, başqa-başqa təşkilatlarda idmançılar 3 aydan bir, 5 aydan bir yenilənirlər və orada daimi bir idmançı bir il məşq eləmir. Burada məşq eləyir, gedir, başqa yerdə məşq eləyir. Amma burada elə bir idmançılar var ki, məsələn, 2 ildir ki, konkret olaraq bir, yəni 70%-dən çoxu mən gəlib buranı açdığım gündən mənim yanımdadırlar və mən hara getsəm mənim yanımdadırlar. Bildiyiniz kimi bizim bölmə Bakıxanovda yerləşir. Buna baxmayaraq, məsələn, bayaq gələn uşaqların çoxusu, məsələn, Yasamaldan gələn var bura, ondan sonra Masazırdan gələn var, Hövsandan gələn var, Lökbatandan gələn var. Yəni bunlar burada olan yüksək idmanı, həm yüksək tərbiyəni görüb gəlirlər. Yəni, mən bu uşaqların içində də görürəm ki, inşallah gələcəkdə bizim bu uğurlarımızı davam edəcəklər. Peşəkar idman ustası kimi sizin məsləhətinizi biz alaq, çünki hazırda bizi izləyən tamaşaçılar da öz evladlarını karate doya yazdırmaq istəyərlərsə, bilsinlər ki, karate doya yazdırmaq üçün yaş, neçə yaşdan başlayır? Ümumiyyətlə, mən burada da həmin qaydanı tətbiq eləmişəm. Mən hər uşağı götürmürəm, məsələn. Bizdə 4 yaşından qəbul başlayır. Hətta 8 yaşa kimi qızlara və o şəhid övladlarına, imkansız ailələrə tam təmənnasızdır. Bütün hər xərcləri öz üzərimizdə götürmüşük. Amma bir məsələ var, mən bunu hər yanda qeyd eləmişəm. 3 şəxs idmana yanaşır. Biri valideyn onu məcbur edir övladı ki, ged idman elə. Desinlər ki, məsələn, filan kəsin oğlu idmançıdır. Bir nəfər, məsələn, yəni ondan heç bir təbii ki, heç nə çıxmayacaq. Uşaq da var ki, özü öz istəyi ilə gəlir ki, uğur qazansın. Uşaq da var ki, elə özü gəlir ki, qoy mənə filan kəs desinlər ki, məsələn, mən karatistəyəm və yaxud mən güləşçiyəm, mən boksçuyam. Təbii ki, o kimin ki həvəsi var, öz içindən gələn. Həmin idmançı da qabağa gedəcək. Birinci, mən tək karateydən danışmaq istəmirəm. Ümumiyyətlə demək istəyirəm ki, incəsənət sahəsində olsun. Uşağın potensialı hara varsa,
yəni valideyn borcudur ki, uşağı həmin yəni sahəyə yönləndirsin. Yəni sırf olaraq neçə yaşda gətirmək lazımdır uşağı? Açığı baxın, burada Zəhranı gördünüz bağları. Zəhra 3 yaşından başlayıbdır. Yəni 4 yaş tamam olmamış. O 4-5 aydır məşq edir. Burada digər idmançılarımız var. Ayxan, Nurlan, Rıza və digərləri. Bunların var 4-5 yaşları, 4 yaşları var. Onları da biz götürmüşük, görürük uşaqların qabında var. Çünki onlar indidən bu idman atmosferinə düşürlər. Burada o döyüşçüləri görürlər. Bunların artıq 6 yaşında bunların qarşısına dayanmaq olmayacaq. Bunlar 6 yaşında olacaq, elə bil ki, 10 yaşda olan uşaqların görmədiklərini bunlar indidən görürlər. Yəni, sırf atmosferə düşməsi üçün biz 4 yaşından qəbul edirik. Aksiyaları və uşaqlara həvəsləndirici tədbirlər təşkil edirsiniz. Bu yaxınlarda bu kimi tədbirləriniz və beynəlxalq arenalarda çıxışlarınız gözlənilmi? Beynəlxalq yarışların, bəli, Portuqaliyadan məsələn dəvət almışıq, Kanadadan dəvət almışıq, yəni Gürcüstandan dəvət almışıq, yəni biz bir neçə təşkilatlarla işləyirik ki, yəni hamı bizə dəvət edirlər, sağ olsunlar. İnşallah qarşıda var tədbirlərimiz. Qalandakı siz dediyiniz aksiyalarda bəli biz Bakı Karate-Do Akademiyası olaraq mən həmişə istəyirəm ki uşaqlarımız məsələn getsinlər qocalar evinə həm yəni bilsinlər ki valideyni atmaq necə bir şeydir yəni baxsınlar o valideyni atan şəxslərə özlərini ibrət götürsünlər uşaqlar evinə də ona görə aparır uşaqlarımızı ki həm o uşaqlara bir dəstək olsunlar, həm orada nəsə bir nümunəvi çıxışları işləsinlər, həm də ki, öz valideynlərin qədrini bilsinlər ki, yəni bunları da ana dünyaya gətirib, bizi də. Amma biz bugün idmandayıq, biz təhsildəyik, amma bunlar gəlib, yəni, buradadır. Azər oğlu. Neçə ildir karate-doya da məşğulsan? 3 ildir. Bax, nə qazanmışsan? Bu 3 ildə qazandıqların nədir? Qazandıqlarım özüm Dünya Kubokun sahibi, Respublika 3-cülüyüm. Yəni, gələcəkdə sən bu idman sahəsində davam etməyə fikrin varmı? Bəli. Nə məsləhət görürsən? Bax, sən həm yaşlılarla. Məsləhətim odur ki, idmanla məşğul olsunlar, pis şeylərdən uzaq olsunlar. İdmanın sənin fikrincə, bir gənc olaraq faydaları nədir? Faydaları adam sağlam olur. Əli Təhməzli Vüqar oğlu. Sən neçə ildir bax qadın? 5 ildir. 5 ildir nə qazanmışsın sən? Çox uğurlarım olub, qızıl medal almışam, gümüş medal almışam. Ən böyük yarışlarım Dünya Kubokunda olub. Ondan artıq daha da çox qızıl medallar da qazanmışam. İlk yarışım ucarda olmuşdu. Həmin vaxtı mənim 5 yaşım var idi, onda birinci yer tutmuşdum. Amma təkcə bu qızıl medal deyil, daha artıq birinci yerlərində olmuşdu. Yəni gələcəkdə idmançı olmaq istəyirsən, elə? Xeyr, mən nazir olmaq istəyirəm, baş nazir. Xeyr, mən nazir olmaq istəyirəm, baş nazir. Xeyr, mən nazir olmaq istəyirəm, baş nazir. Ay, maşallah. Rüstəm Oxşəyid. Üç il bir hakikə olmaq? 3 il. 3 ildə nə öyrənmişsən? Mən bir çox hərəkətlər, kombinasiyalar öyrənmişəm. Heç bir yerdim, hazır
Ən çox orada yaxşı idman, məşq, güclü olmaq. Mən də istəyirəm güclü olum. İnşallah. Gələcəkdə bu idmanı davam etdirmək. Bəli. Əhra. Zəhra, nə qəşən qadın var sənin? Sən bilirsən bura haradır, hara gəlmişsən? Karatəyə. Sən karatədən xoşun gəlir, eləyə bilirsən, sən təmbirlər eləyə bilirsən. Hə. Karatənin neyindən xoşun gəlir Zəhra? Xoşuna gəlir. Xoşuna gəlir. Karatədə olmaq istəyir. 5 yaşdan 6 yaşa kimi. Nələr öyrənmişsən bu vaxtlarda? Çox şeylər öyrənmişəm. Sən gələcəkdə karatəçi olmaq istəyirsən? Bəli. İnşallah sana ne olurlar? Yemiştim ama hemen ki bahçeye gidiyorum. Sen çok meşgulensin, yorulmuşsun, ona göre de kendi aşabilmişsin. Çünkü... Sen bilirsin, bura harada, hara gelmişsin? Karate'ye, bak bu yüzün adı yazılanda. Sen karate'ni sevirsen, sen böyle karate'ye çoğulmak istiyorsan, çoğul çoğulmak istiyorsan, kimi karate'ye çoğulmak istiyorsan? Böyle yolları olandı. Ne için? Adın Hamiyan ne oldu? Adım Mehmet'ti. Adın Mehmet, ne güzel bir adın var. Mehmet, ne kadar müddetli Karatedo'ya gelirsen? Karatedo'ya. Kaç yaşın var senin? 5 yaş. Ay maşallah. Sen böyle bir maç olmak istiyorsan? Olmaz diye. Aferin sana. Adın ne? Ayhan. Kaç yaşın var Ayhan? 5. Ayhan, bura harada gəlirsən? İdman. Hansı idmandır? Adın nədir? Rıza. Soyadın nədir? Soyadın Maks Rıza. Neçə yaşın var? 6. Sən bura harada gəlmişsən, bilirsən? İdman. Hansı idman? Karate. Karate. Sevirsən karateni? Ne öğrenmişsən karateden? Əzərbəsi. Aha, əzərbəsi, aha. Bir də ayaq. Sən dünyanda karateçi olmaq istəyirsən? Hə. Kimi karateçi olmaq istəyirsən? Üsalçı. Üsal kimdir? Məllim. Ha, məllimin kimi? Aferin sənə. Adın nədir? Osman. Hanı yanları? Təməzli. Neçə yaşın var Osman? 6. Osman, sən bilirsən, bura harada gəlmişsən? Karate. Karateni sevirsən? Bəli. Niye sevirsən? Ne öğrenmişsən karateden? Əzəbəcini ayaq. Aferin sənə. Ne uğurların olur? Bir şərsində Respublika çempiyonu olmuşam. Respublika çempiyonu olmuşsan? Hı hı. Aferin sənə. Sağlam həyat düzgün idmanla başlayır. Əziz valideynlər, uşaqlarınızı idmana yönləndirərkən çalışın ki, düzgün təlimlərə və sağlam təlim keçən müəllimlərə etibar edəsin. Belə əziz izləyicilər, növbəti verilişlərimizdə görüşmək ümidi ilə.